çatdıq, məsləhət verməyə keçmişəm. Bankadadır bizdə çayını soda. Burada çayını sodadır. Dedim ki, gənclərdən, marketdə işləyən gənclərdən pis təri yiyəli, hamı hücum çəkdi. Həkim olmasam da məsləhətim var. Əzizlərim, əziz o gənclərin anaları, bacıları, arvadları və o gənc oğlanlar, hansı ki sizdən qoxu gəlir. Bax, bir qaşıq çayını soda. Götürdünüz, qoydunuz. Bax, bax qoymuşam bura. Biraz da bura su əlavə edin. 1-2-3 qaşıq. 3 qaşıq çay qaşığıyla belə əlavə etdiniz. Qulaq asın, diqqətlə baxın mənə. Bunu qarışdırdınız. Qarışdırdınız, həll olundu ki, mayı halına düşdü. Bu limon var ha. Limondan da bir neçə damcı sıxırsız bura. Hansı ki təri gələn gənc oğlanlar var ha. Təri, marketlərə girə bilmirik. Onlara da məsləhətim. Bax, buradan biraz pambıq. Götürdünüz pambığı. Bax, pambığı. Batırdınız bura. Qolunuzun altına, amma təmizləyin qolunuzun altını. Yuyun. Tükünü mükünü təmizləyin. O uzun-uzun qıl tüklərinizi təmizləyin. Gənc oğlanlar, hansı ki marketdə çalışırsınız. Bax, pambıqla, bax, o yerə bu mayədən çəkin. Və mayı halına salmışıq. Çəkdiniz qolunuzun altına. Gedin işə. İşləyin, axşam gəlin evə. Amma mütləq axşam yuyun bunu ki, səhər gedəndə yenidən çəkəsiniz. Hörmətli mamalar, hörmətli, nə bilim, arvadları bu kişilərin, bu oğlanların və həmin gənc oğlanlar. Siz istəyirsiniz, sizdən ipsi yəlsin. Mən biləm istəmirsiniz. Ona görə mənim dediklərimə mütləq diqqətlə qulaq asın. Bütün günü vaxtınız olan kimi qızlara yazırsınız, sevgi şeyləri. O qızların, mən bilmirəm, o qızlarla yəqin görüşməmsiniz. Onlarla görüşsəz, onlar o iyi görüb sizdən hiss edib, o dəqiq sizdən qaçacaqlar. Yenə deyirəm, çayını soda, limon, biraz su əlavə edir, mayı halına salırsınız. Pambığı, bax, bura batırıb, bax, belə qolunuzun altına çəkirsiniz. Amma qolunuzun altı təmiz olsun. Mütləq, məndən bu qədər. Sara Səfra, bahadırlar.